Yeni günə bismillah deyirik və keçirik birlikdə yeməklərə baxmalar. Deməli, birinci yeməyimiz lobiyalı plovla izqara pudli bilərdə manqalda pişir və keçirik buradan kənd sopasına, sosu, tikə batırma, kartofla. Yeni yeməyimiz çıxıb, sezona uyğun, lobiyalı, qiyməli belə bir yeməyimiz var. Səbzi qovurma, yanında düyünə servis edirik. Burada var qazan kotleti, həmişə kimi tərəvəzli və parça bozbaş var, mis qazanda. Antrikot dolma yanında belətləri ilə. Burada var şüyütlü plov, şabalıqlı toyuqla, şirəli dana, dananın beli ilə hazırlanıb tərkibində şabalıq da var. Toyuq çırpması, kənd sopasının çırpmasıdır, pomidorlu və yuxarıda var bizdə pendirli spagetti, qiymə var tərkibində. Burada fırında parel balıqları hamının sevdiyi, saxsıda toyuq əti, göbələrlərlə kənd sopasının soyutması. Aşağıda isə var burada quzu maçası fırında, yanında xırda quzunun bu hissələrindən hazırlanmış. Çox gözəl, maraqlı yeməkdir. Cənub zonasına aid qiymə qatır yeməyi, yanında düyünə servis edirik. Keçirik buradan şorbalarımıza. Şorbalardan isə brokoli şorbası, vitaminli, frank boş, rəngindən də görürsünüz ki, super boşdur. Yeməklərimizin yanında qarnir olaraq lobiyalı plov da koymuşum. İki hissəsi əgər mərci şorbası, aşqara, qızartmalı yeməklərdən isə var burada püre, kuş yuvası, ləvəngi, toyuq leti ilə və burada var biçmə langetlər, jülyenlər, manaslı sarı, toyuq, langet, tabakalar və buyurulmuş olsun.